ya Allah. Hemşe koca sen de bizim gel müdür ilhamımız. Hemşe koca sen de bizim gel müdür ilhamımız. Kuşrallah'a güzel açtıydı toy akşamımız. Bugün kende bir sebebe cam olmuş ilhamımız. Bugün kende bir sebebe cam olmuş ilhamımız. Bugün kende bir sebebe cam olmuş ilhamımız. Resulüm perdine yaradım siyafet koca sende. Ve bu sebepten yürüsüm cemaat koca sende. Resulüm perdine yaradım siyafet koca sende. Hele bu sebepten yürüsüm cemaat koca sende. Koyduğun izlerin aydın olsun. Şairine sözle giden sözlerin aydın olsun. Resul-i Ata bugün senin gözlerin aydın olsun. İstediğin gün yetişim nihayet koca sende. İstediğin gün yetişim nihayet koca sende. Resul-i Pervin'e yaradın ziyafet koca sende. Hele bu sebepten yetişim cemaat koca sende. Dostlar gerek istilah etliye hemi dinzele. Karada bir algıçtı yasuz ehvalımız yüksele. Gelen ili inşallah bütün şairlere zekele. Gelen ili inşallah bize cehden bir de zekele. Pervin'in bir oğlu yolu bu nehayet koca sende. Pervin'in bir oğlu yolu bu emanet koca sende. Resul'un Pervin'e yaradım ziyafet koca sende. Rakipleri korku tadı ömrü boyu kendimiz. Biz de kendim şahıyız vardı ayna bendimiz. Çok şükür Allah'a el işi yesidir kendimiz. 197 yeri ibadet koca sende. 197 yeri ibadet koca sende. Resul'un Pervin'e yaradım siyafet koca sende. Mele meyhanıyla 20 il ağırıp dur başım. Şükür ola Allah'a hele gitmeyip öz yaddaşım. Mən koca sende kalandı meşedi hazı kardeşim. O kadar mesitte etmişim itayet koca sende. O kadar mesitte etmişim itayet koca sende. Resul'un Pervin'e yaradım ziyafet koca sende. Hele bu sebepten yığılır cemaat koca sende. Görsün Azerbaycan'ı 90. yıl itirdi Han Ahmedi Elhan'ı 2016 Afrel'de itirdi Zahbar Han'ı. Bu da bu vatan sevgisine delalet koca sende. Bu da bu vatan sevgisine delalet koca sende. Resul-i Pervin'e yaradım siyafet koca sende. Hele bu sebepten yığışım cemaat koca sende. Mən dedikim çetindi ya qəlizdir. Meyxanamız başlayıbdır, həxsabımız təmizdir. Mənə bu kəndin oğulları o qədər doğma əzizdir. Vaxt olanda eliyəsən istirahət koca səndə. Vaxt olanda eliyəsən istirahət koca səndə. Rəsuləmi pərvinə yaradıb ziyafət koca səndə. Elə bu səbəbdən yığılır cəmahət koca səndə. Maraqlı dövranı olub 32 kəndin içində həmişə atsanı olub. Bu kəndin də bir vaxtı yanmaya bala tufanı olub. Qalatda toylarına edib qiyamət koca səndə. O qərtə toylarda edib qiyamət koca səndə. Resul-əmi Pervinə yaradıb siyafət koca səndə. İndi izah eyliyərəm mən promoy başlayıram.
başqadır. Gümüş başqa şeydir, qardaşım sala toy başqadır. Bu günə qədər çox toy olub, bugünkü toy başqadır. Bu gün sözə etməyəcəm qənaət xoca səndə. Bu gün sözə etməyəcəm qənaət xoca səndə. Elə o qədər belə götür boyda olmuşam. Bilmirəm heç hansı fəsil, hansı ayda olmuşam. Yadıma gəlir meybalıyla o vaxt toyda olmuşam. 15 il əvvəl elədim səyahət xoca səndə. 15 il əvvəl elədim səyahət xoca səndə. Rəsul əmi pərbinə yaradım ziyafət xoca səndə. Elə bu səbərdən yığışıb cəmahət xoca səndə. Gərək bir iki nəfər qalıb onları ad eləyim. Meyxananı elə deyim ki başqa cürə tad eləyim. Mənə dedilər dayoğlun gəlibdir onu da yad eləyim. Qona gəlibdir dayoğlu Məhəmməd xoca səndə. Qona gəlibdir dayoğlu Məhəmməd xoca səndə. Rəsul əmi pərbinə yaradıb ziyafət xoca səndə. Elə bu səbəbdən yığılır cəmaət xoca səndə. Yadımızda gör necə günlər böyük maşallah. Yadımızda o ötən günlər də böyük qalıb. Yadımızda o ötən günlər necə böyüyübdür. Dəbiş xatirələrlə dəftər necə böyüyübdür. Maşallah oğlum Heydər necə böyüyübdür. Həmişə əl əyağda olub dəyanət xoca səndə. Həmişə əl əyağda olub dəyanət xoca səndə. Rəsul əmi pərbinə yaradır. Hamısı özümüz külərdir toyda kəmar görmürəm. Mən ar toyda bu cürnə alqış xilidar görmürəm. Keşbətə kəndiqə gedər rəqabət xoca səndə. Keşbətə kəndiqə gedər rəqabət xoca səndə. Rəsul əmi pərbinə yaradır ziyafət xoca səndə. Ruslan görməsə ildi ki meyxananın bazıyam. Sualın olsa ver sualı cavabda sırasıya. Ay təşbətəşkən danışa, təşbətəşkən razıya. Zadrıyə kimi atsa sifətlə nələf xoca səndə. Zadrıyə kimi atsa sifətlə nələf xoca səndə. Hemen elə sislərindən bir komanda dövmüşəm. İtkəliyindən elə məntin dalanda dövmüşəm. Baxmayaraq qəsəbəmizdə löşbatanda dövmüşəm. Təhlükəsizliyimə olub zəmanət xoca səndə. Təhlükəsizliyimə olub zəmanət xoca səndə. Rəsulə müfər xanə yaradır ziyafət təqdimi. Şirzat çəkin ambuları yaddaşa vur təqdimi. Şirzat çəkin ambuları yaddaşa vur təqdimi. Gör neçə ildir tanıyıram Kərbəlayı alimi. İmam Hüseyni çoxdur edən ziyarət xoca səndə. İmam Hüseyni çoxdur edən ziyarət xoca səndə. Tazə bəgim bu günləri sağlıqdır, tostudur. Sənələ bilmə yolumu kəsən mənim yolum bostudur. Kəhliyar da vardır ələm tazə bəgin dostudur. Adını çəkməsək olacaq qəbahət xoca səndə. Adını çəkməsək olacaq qəbahət xoca səndə. Rəsul əmi pərvinə yaradıb ziyafət xoca səndə. Elə o səbəbdən yığılıb cəmahət xoca səndə. Bu elə şeydir düşündürür həm səni həmsin məni. Mən də canımdan çox əziz istəyirəm xoca səni. Mən bu gün yar eyləməsə Vüsal ilə Röşəni. Xaloğlulardan deməsə Vüsal ilə Röşəni. Var yeri sonra mən çəkim xəcalət xoca səndə. Var yeri sonra mən çəkim xəcalət. Xoca səndə Rəsul əmi pərvinə yaradım ziyafət xoca səndə. Elə bu səbəbdən yığılıb cəmahət xoca səndə. Gərək səbəb şarmızın arzu diləyinlən deyim. Gərək səbəb şarmızın arzu diləyinlən deyim. Mən bilərəm şəndin ayağında neyinlən deyim. Məhəmməd haqqında deyim ya Hüseyinlən deyim. Həm Hüseyin var həm də Məhəmməd xoca səndə. Həm Hüseyin var həm də Məhəmməd xoca səndə. Rəsul əmi pərvinə yaradıb ziyafət xoca səndə. Qafiyyədir gözəl söz də gəlibdir beynə. Hər övladın borcudur ki dayaq ola valideynə. Hər övladın borcudur ki dayaq ola valideynə. Hər gün uşaqlıqdan ürək dostudur Hüseynə. Dosta ölən günə zam olur sədaqət xoca.
sözəsən Dosta ölən günəcən olur sədaqət xozəsən Rəsuləmi fərminə yaradır ziyafət xozəsən Elə bu səbərdən yığılır cəmaət xozəsən Hamı götürüp Allah'a istikamet kodesende Hamı götürüp Allah'a istikamet kodesende Yasun emir kalbin ziyafet kodesende Hele bu sebebde yığışım zemaat kodesende Toy akşamı lezzetlidi gelen akın akındı Toy akşamı lezzetlidi gelen akın akındı Yiyip içen deyip gülen aradı görüp bakındı Yiyip içip deyip gülen aradı görüp bakındı Mehmet var Pervin'den nece ildir yakındı Lazım olsa adını deyim revayet hoca sende Lazım olsa adını deyim revayet hoca sende Ah hoca sen öyle kehti sen öl yoktur onun deseri Kerbelayı ağırlı dikilen ki o gelsin beri Sonra matarist elbinidir Sonra deyilən əkbəri Bunların adını deyib qazan bərayət qoca səndə Bunların adını deyib qazan bərayət qoca səndə Səsləmi gəlmişdi belə Səs demişsiz meyxana Güyə mütəxəssis mütəxəssis demişsiz meyxana Həsən kənddə məclis olub Pis demişsiz meyxana Vaxtını məyiq beləyim Şahid qoca səndə Vaxtını məyiq beləyim Şahid qoca səndə Resulami fermine yaradı bizi yavet kocasında Sen ele meyhanı dinen, dostları şad etkinen Beyimizin hakkında gözel sözler izad etkinen Ne dediler masallıdan adili yad etkinen Konağa hemşe layıkın zedi hürmet kocasında Konağa hemşe layıkın zedi hürmet kocasında Resulami fermine yaradı bizi yavet kocasında Ele bu sebepten yığılıp cemaat kocasında Özümü meydana çatdır cına Masjid deyən sən özümü meydana çatdır cına Mən sənətmi bəyənməyən oğlana çatdır cına Matdırı sən geylədi ki Orxana çatdır cına Bu gün ona elvin yetirər xəsarət qoca səndə Bu gün ona elvin yetirər xəsarət qoca səndə Rəsulanı fərbinə eləyir siyafət qoca səndə O da oturup bize eliyir nezaret hoca sende O da oturup bize eliyir nezaret hoca sende Resulani fermine yaradık siyafet hoca sende Ele o sebeple yığışıp cemaat hoca sende
həmişə söz bir Heyxana aləmlə qoymasan neçə ildir yüz bir Heyxana aləmlə qoymasan neçə ildir yüz bir Orxana boy lazım olsa sədərəyə çatdır öz bir Takra reyləşi bari filə qamət xoz əsəndə Takra zeyləşi bari filə qamət xoz əsəndə Səfər məclisi meyxanəmizə dayaq idi Tridarın həmişə gözlərində yanan sıraq idi Mən bu kəndə toya gələndə elbin xırda uşaq idi Bir elə həmən birdi qalıb kəramət xoza səndə Bir elə həmən birdi qalıb kəramət xoza səndə Rəsula müfərminə yaradır ziyafət xoza səndə Azərib vətəndən Bülbüllər də şuna gəlir Baxıb sonra çəmənlər Mən kəndim xoca səndir Fəxr edirəm xoca səndən Mən necə fəxr eyləməyim Bu kəndim xoca səndən Mərdlik düzgünlüqəm də var Ədalət xoca səndən Mərdlik düzgünlüqəm də var Ədalət xoca səndən Rəsuləmi pərbinə yaradım Ziyafət xoca səndən Cəmaət xoca səndə Rəsvanı pərbinə yaradım Ziyafət xoca səndə Elə o səbəbdən yığışıb Cəmaət xoca səndə Xoş gəlib, hələm bizim səbə şara arzular da xoş gəlib Bizim aydın rəhmətliyin qonşular da xoş gəlib Amma bir ağızdan sənətkərə rəhmət xoca səndə Amma bir ağızdan sənətkərə rəhmət xoca səndə Rəsul əmi pərbinə eləyir ziyafət xoca səndə Elə o səbəbdən yığılıb cəmaət xoca səndə Dad eləməsək unutsak Yaxçı şirin qafiyə icad eləməsək unutsak Biz bu toyda may səmni yad eləməsək unutsak Biz bu toyda may səmni yad eləməsək unutsak Hələ bu bizim üçün sayılar qəbahət qoca səndə Hələ bu bizim üçün sayılar qəbahət qoca səndə Rəşuləmi pərbinə eləyir ziyafət qoca səndə Ay qoca səndə çox görmüşük bir belə tədbirləri Alqışları saxlamıyum, qızışdırım şilləri Alqışları saxlamıyum, qızışdırım şilləri Bu kəndin fikrət kimi, elbin kimi şairləri Azı on ildir rəqs eləyir, dəyanət qoca səndə Azı on ildir rəqs eləyir, dəyanət qoca səndə Rəsulanı pərbinə yaradıb, ziyafət qoca səndə Hələ bu sabahdan yığılır, cəmaət qoca səndə Ayıldı həmşə beydi Oğlan odur birdir onun hələ əməli ilə neydi Oğlan odur birdir onun sözü əməli ilə neydi Unutmaram mən dərdi
Keşim batarist Hüseyni O deməsəm sonra çəkərəm xəcalət xozəsəndə O deməsəm sonra çəkərəm xəcalət xozəsəndə Rəsulami parvinə yaradım ziyafət xozəsəndə Elə bu səbəbdən yığılıb cəmahət xozəsəndə Toysun əvvəlcə elə yazdıq bir də siyahit Çox səb olun səbəb şarı təbrik etdi şifahi Hamı dua edir ki fəxrə dümüşün ilahi Əhl-i beytə xatir edə şəfayət xoca səndə Əhl-i beytə xatir edə şəfayət xoca səndə Rəsul əmi fərminə yaradım ziyafət xoca səndə Elə bu səbəb nə yığışım cəmahət xoca səndə Rəsul əmi pərvinə yaradır ziyafət xoca səndə Elə o səbəbdən yığılır cəmahət xoca səndə Özümü bu dostlarla bugün sözlə nal verə tutdum Özümü bu dostlarla bugün sözlə nal verə tutdum Mən də bir yana yığışım bir tərəfə Mən də bir yana yığışıb özümü bir yerə tutdum Girən kimi bugün xoca sənə atmaq verə tutdum Bombadan da bugün bombadır vəziyyət xoca səndə Bombadan da bugün bombadır vəziyyət xoca səndə Elə o səbəbdən yığışıb cəmahət xoca səndə Şair dir olan xeyli yığıncaqlarım Hələ də yaxda saxlamışıq ömrünü fənşaqlarım Amin deyil qapsı asılsın zəmi dustaqlarım Yerinə düşər bir də doya müşahid xoca səndə Yerinə düşər bir də doya müşahid xoca səndə Rəsuləmi fərqinə yaradın ziyafət xoca səndə Qüssədən azad eləyək Basanlıqan bizim ələ Feyzullanı da yad eləyək Talışlar hər vaxtı görüb Ləyaqət xoca səndə Talışlar hər vaxtı görüb Ləyaqət xoca səndə Rəsul əmi pərdinə yaradım Ziyafət xoca səndə Kəndimizin şuarıdır ya Əli Kəndin alimləri var zəhinli dərrak Əli Kəndin alimləri var zəhinli dərrak Əli Pərvin beyin bugün əziz qonağıdır Məmməd Vəli O da əziz qonaq kimi aldı dəvət xoca səndə O da əziz qonaq kimi aldı dəvət xoca səndə Rəsul Əli Pərvinə yaradıb ziyafət xoca səndə Elə bu səbəbdə yığışıb Onun adına da qoş gəlibdir Sənə bilmə şahid bura gələndə boş gəlibdir Göran bil, göran boydan famil qardaşım gəlib boş gəlibdir Hər kim qonaqdır sayılır əmanət qoca səndə Hər kim qonaqdır sayılır əmanət qoca səndə Rəsul əmi fərminə yaradır Mənə də durub qırdalıya qırar haralı gəlmişəm Mən sözümün dustağıyam, yaralı-yaralı gəlmişəm Özür də olsa göstərməyəm, özür cəzəndə Özür olsa göstərməyəm
de sende. Ay maşallah konaklarım oturdudur yan yana. Benim sözüm aydalar kardeşimiz Soltan'a. O da oturur bu kulak asır lezzet eliyir meyhana. Gör nece illerdi kalıp bu adet hoca sende. Gör nece illerdi kalıp bu adet hoca sende. Hele o sebepten yıkışıp cemaat hoca sende. Hele o sebepten yıkışıp cemaat hoca sende. O sebepten yürüşüm Allah'ın koca senden olur. Çok sağ olun. Evet. Ben cemaat böyle bir bazı bağışlasınlar. Nasaz gelmişim ama daha söz vermiştim kardeşlerimizin hattına gelip çıkmışam. Size diğer ümmet erdiğim daha üzüldüm. Gelmeyin meseleyi. Allah'a emanet olun.